Aslında burası da ki biz hamımız Zengezur layihəsi və Zengezur bərəzindən danışanda həmişə məsələnin siyasi və geosiyasi tərəflərindən bəhs edirik. Amma kölgədə qalan iqtisadi yön var ki, mən bir iki kəlmə onun haqqında danışmaq istəyərdim. Zengezur dəhlizi layihəsinin həyata keçməsi Azərbaycan iqtisadiyyatı üçün hər il əlavə olaraq minimum 710 milyon dollar real gəlir deməkdir. İkinci tərəfdən, hal-hazırda Azərbaycanın materik hissəsini, yəni Böyük Azərbaycan və Naxçıvan Muxtar Respublikası arasında bilavasitə təbii qaz əlaqəsi yoxdur. Biz swap mübadilə anlaşması əsasında İrana təbii qaz verir. İrana verdiyimiz təbii qazı Naxçıvana veriləcək həcm qədər də İran Naxçıvana qədər təmin təbii öz qazını verir. Əvəzində bizim qaz alır. Amma bu elə belə edilmir. Ümumi həcmin təxminən 15%-ni İran tarif haqqı qismində özünə götürür. Digər tərəfdə, Azalın Bakı-Naxçıvan uçuşlarına və Naxçıvan-Bakı uçuşlarına illik büdcədən ayrılan dotasiyanın həcmi minimum 10 milyon dollardır. Yəni, sadalamaları artırmaq da olar. Məsələ burasında da bu layihə sırf iqtisadi baxımdan da həddindən artıq böyük önəm daşıyır. Qaldı ki, Averçuk'un açıqlamalarını, Averçuk'un son açıqlaması əslində Ermənistana xəbərdarlıq yox. Ermənistanın tutduğu destruktiv mövqenin bütün tərəflərin nəzərinə çatdırılmasıdır. Və bu mövqenin arxasında bilavasitə İran durur. İran hakimiyyətində bu dəqiqə çaxnaşma var. Məsələ o yerə çatıb ki, İran xarici siyasətini müəyyənləşdirən şəxs kontradmiral Şamxaniyə qarşı narkotik alveri ittihamları irəli sürülüb və bu ittihamlar çox gülünc ittihamdır. Zaten İran hakimiyyətinin rəhbərliyində olan şəxslərin tam əksəriyyəti narko ticarətə himayədar edir. Bu faktdır. Amma Zəngəzur dəhlizi ilə bağlı perturbasiyaların və problemin bilərəkdən süni şəkildə şişirdilməsinin arxasında rəsmi Tehran dayandığı artıq aydındır. Rusiya Zəngəzur dəhlizinin həyata keçirilməsində çox maraqlıdır. Ona görə ki, Ukrayna müharibəsindən sonra Rusiyanın məruz qaldığı sanksiyalar və iqtisadiyyatında olan həddindən artıq dərin problemlər Rusiyanı əlavə olaraq paralel ixraca, əlavə yollar axtarmağa vadar edir. Eyni zamanda Zəngəzur dəhlizi Rusiya üçün Türkiyəyə, oradan da dünya bazarlarına və ən əsası aşağıya, yəni geosiyasi, mən cənabı nəzərdə tuturam, Qətərə, Fars körfəzinə və Afrikanın şərqi, şimal-şərqi bölgələrinin çıxışdır. Çox önəmli bir məsələdir Zəngəzur dəhlizi. Və Zəngəzur dəhlizi bu dəqiqə bizə sadəcə dəhliz təsiri bağışlamamalı. Zəngəzur dəhlizi artıq ətrafında çox ciddi və çox böyük geosiyasi oyunlar başlanıb. Oyunlara hətta Hindistan da qoşulub, Çin də qoşulub və ABŞ da qoşulub. Bundan əlavə Britaniya var, Pakistan var, Hindistandan əlavə artıq Singapur, Tayvan, Yaponiya, yəni üst-üstə artıq 14-15 ölkə bu layihə ilə bağlı mübarizə aparır. Bir tərəfdə layihənin həyata keçirilməsində maraqlı olan tərəflər var. Digər tərəfdə isə layihənin baş tutmasına mani olaraq nəyin bahasına olursa olsun, hətta Azərbaycan və Ermənistan arasında yeni müharibə hesabına belə layihənin baş tutmamasına çalışanlar var. Bu çalışanlar arasında birinci yerdə dediyim kimi İrandır. İkinci yerdə Fransadır və İranla Fransanın Zəngəzur bölgəsindəki səylərini bir qədər də zəiflətmək üçün Rusiya qafanda özünün əlavə konsulluğunu, çünki bu əsas konsulluq heç cür sayıla bilməz, əlavə konsulluğunu yaradır. Averçuk'un açıqlamaları müharibə üçün şərt deyil, müharibə zəmini deyil, amma Ermənistan bu dəqiqə bütün səylərini, vasitələrini təmərküzləşdirərək yeni müharibəyə hazırlıq effektini, görüntüsünü yaratmağa çalışır. Belə ki, İcevan, Dilican, Tavuş, Gekarkunik, Sünik bölgələrlə, mən bu bölgələrin hamısı Azərbaycan bölgələrdir, mən ermənicə dedim ki, anlamaq daha asan olsun. O bölgələri Ermənistan hərbi birləşmələri kütləvi şəkildə bu dəqiqə toplanmaqdadır. Ora artilleri vasitələr yığılır, iri çaplı mina atanlar, yəni 122 mm və daha artıq. Həmçinin kiçik artilleri vasitələri, çöl artilleriyası və hətta pualar da gətirilib. Ona Ermənistan istehsal olun, krunk puaları. Buna Ermənistan müharibə hazırlığı kimi hələlik dəyərləndirilə bilməz. Ermənistan görüntü effekti yaratmağa çalışır və dəhlizlə bağlı ciddi siyasi alverə hazırlaşır. Averçuk'un açıqlamasının görünməyən bir tərəfi də var ki, o İTAR-TAS agentliyinə verdiyi müsahibəsində bildirdi ki,
bu dəhlizdə Ermənistanın yurisdiksiyası ola bilər. Bax, bu çox ciddi bir məsələdir. Yəni, Azərbaycanın qərb bölgələrdə Naxçıvana başlayacaq yüklər ermənilər tərəfindən yoxlanılacaq mı? Nəzarət buraxılış məntəqəsi olacaq mı? Bax, bunu biz mütləq araşdırmalıyıq və sözümüzü deməliyik. Eyni zamanda Averçuk'un narrativlərində açıqladığı sözlərdə bir cümlə mənim diqqətimi çəkdi ki, sülh müqaviləsinin alternativi yoxdur, sülh müqaviləsi mütləq imzalanacaq. Averçuk elə belə söz deyən deyil, o Kremlin nümayəndəsidir, o bilavasılı Vladimir Putin'in danışıqlara elzam etdiyi şəxsdir. Ona görə düşünürəm ki, bu həm Bakı, həm də Ermənistan üçün düşünmək üçün bir vasitədir. Toxunduğunuz məsələ var idi. Məsələn, Ermənistanın nəzarətində olacaqsa, həmin yoldan adi Azərbaycanlıların keçidi Ermənistan tərəfinə yoxlanılacaqsa, yəni Bakı bununla hansı halda razılaşa bilər? Biz buna razılaşa bilmərik, çünki əgər belə olarsa, onda Laçın dəhlizi ümumiyyətlə bağlanacaq. Çünki bu çox absurd bir situasiyadır. Azərbaycan öz ərazisində qanunsuz yaşayan bir qrup Ermənistan vətəndaşına Ermənistanla sürəkli əlaqə saxlamaq üçün humanitar səbəblərdən dəhliz açmışdır və dəhliz indi bağlanıb. Məsələ burasındadır ki, Zəngəzur dəhlizində əgər Ermənistanın hüquq mühafizə, sərhəd, gömrük və digər dövlət qurumları yoxlamalar həyata keçirlərsə, o dəhliz faktiki olaraq iflic vəziyyətinə düşəcək. O, çünki o dəhliz sadəcə avtomobil yolundan ibarət olmayacaq, oradan dəmir yolu yolu olacaq. Oradan qaz boru kəmər keçəcək, oradan həmçinin avtomobil, ən az 6 zolaqlı avtomobil şosesi olacaq. Bu yoxlamalar necə həyata keçiriləcək? Bu bizim üçün bir qaranlıq məsələdir. İkinci məsələnin də müzakirələr yəqin ki, bu dəqiqə davam edir. Söhbət tariflər söhbətidir. Yük daşımaların tarifləri bir ayrıdır, dəmir yolu daşımaları bir ayrıdır, təbii qaz nəqli tarifləri bir ayrıdır. Yəni, bütün bunlar mütləq şəkildə müzakirə olunmalı. Məndə olan məlumatlar yönə İrəvan artıq tam razılaşmışdı bu məsələyə. İndi də razıdır. İrəvan bu məsələnin mümkün qədər tez həyata keçirilməsini istəyir. Amma Ermənistanın hakimiyyətində Nikol Paşinyan administrasiyasında olan elitalar arasında didişmə, bu didişmənin də Ermənistan prezidentinin Almanya səfərində dünənləri keçirdiyi mətbuat konferansında və bu günləri erməni diasporla görüşündə söylədiyi fikirlər bizə belə bir əsas verir ki, Ermənistanda hakimiyyət içində parçalanma çox ciddi şəkildə genişlənir və apogey nöqtəsində çatıb. Belə bir situasiyada yəqin ki, Zəngəzur dəhlizi ilə bağlı müzakirələrdə Ermənistanda İran pərəst, Rusiya pərəst, Qərb pərəst qüvvələrin toqquşmasını biz müşahidə edirik. Və bu toqquşmanın da sonucu o olacaq ki, Ermənistan danışıqları indi olduğu kimi uzatmağa çalışacaq. Lokal toqquşmalar da ola bilər, şərti dövlət sərhədində artilleriya və minafanlardan istifadə edərək yenə də atışmalar və toqquşmalar ola bilər. Bütün bunların hamısı Zəngəzur dəhlizi ilə yanaşı, yekun sülh sazişinin imzalanma prosesində Ermənistanın siyasi alver şərtlərini daha da artırmaq cəhdlərdir. Təbii ki, Bakı buna imkan verməyəcək. Çünki bütün bunlar vəziyyətin daha da ağırlaşmasına və gərginləşməsinə aparır. Sülh danışıqlarında bizim itirdiyimiz hər gün Azərbaycan dövlət büdcəsinin milyonlarla dollar itkisi deməkdir. Cənubi Qafqazda gərginliyin qalması deməkdir və bütün Cənubi Qafqazın investisiyalar axınından məhrum olması deməkdir. Təbii ki, bununla nə Bakı razılaşacaq, nə də Cənubi Qafqazda stabillikdə maraqlı olan böyük dövlətlər.